seçilən sərgilərdə öz nailiyyətlərlə seçilən və Lerik dağlarında əldə olunan təbii bal istəyirsinizsə, Arıcı Vidadinin ekrandakı nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Çatdırılma pulsuzdur. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Biz Azərbaycanın təklif etdiyi yol xəritəsini müzakirə etməyə hazırıq. Buna Ermənistan Xarici İşlər Nazirinin birinci muavini Armen Qriqoryan deyib. Biz Azərbaycanın başqa ölkələrlə əlaqə saxlamaq üçün bizə təqdim edəcəyi yolların Naxçıvan Azərbaycanın hansı yollarla əlaqə saxlayacağını müzakirə etməyə hazırıq. Hələlik ümumi razılaşmaları formalaşdırmaq mümkün olmayıb, lakin biz işin davam edəcəyinə inanırıq, Armen Qriqoryan üç tərəfli komissiyanın iş haqqında danışarkən deyib. Bundan başqa Xocavənd rayonu ərazisində Azərbaycan ordusunun mövqelərindən birində döyüş növbətçiliyi aparan hərbi qulluqçumuz dekabrın 3-ü saat 13:00 radələrində erməni əsilli şəxs tərəfindən hücuma məruz qalıb. Bu barədə Oku24.com-un Müdafiə Nazirliyindən məlumat verilib. Həmin şəxs silaha ələ keçirməyə cəhd göstərib. Hərbi qulluqçumuz havaya atəş açdıqdan sonra özünü müdafiə etmək məqsədi ilə onu hücum edən təxribatçını zərərsizləşdirib. Hadisə barədə Rusiya sülh məramlı kontingentinin komandanlığına və Rusiya-Türkiyə birgə monitoring mərkəzinə məlumat verilib. Faktla bağlı araşdırma aparılıb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.